Deməli, Sumqayıtda bəraət alan şəxsə prokurorun protesti əsasında 9 il həbs cəzası verilib. Narkotiklərin dövriyyəsinə görə tutulan 2 nəfərin məhkəməsi keçirilib. Məhkəmə hökm verib, onlardan biri bəraət alıb, digərinə isə 7 il həbs cəzasına məhkum edilib. Amma prokuror bundan narazı qalıb və apellyasiya protesti verib. Beləliklə, prokurorun protesti təmin olunub. İndi həmin rəsmi məlumatı sizinlə bölüşmək istəyirəm. Deməli, narkotiklərin qanunsuz dövriyyəsində təqsirləndirən şəxslər barəsində prokurorun apellyasiya protesti olub. Sumqayıt apellyasiya məhkəməsində Mehman Səmədov və Ceyhun Xanmirzəyə barəsində birinci instansiya məhkəməsinin qərarından verilən protestə baxılıb. Bu məsələyə aydınlıq gətirmək üçün qeyd edim ki, prokurorun apellyasiya protestindən əvvəl Sumqayıt Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə narkotik vasitələrin qanunsuz dövriyyəsində təqsirləndirən Səmədov Mehman Səmədoğlu Cinayət Məcəlləsinin 234.4.1, 234.4.3, 237.2.1 və 237.2.3-cü maddələri ilə bəraət alıbmış. Xanmirzəyev Ceyhun Əhmədoğlunun ittihamından isə Cinayət Məcəlləsinin 234.4.1 və 237.2.1-ci maddələri xaric edilibmiş. Beləliklə, Ceyhun Xanmirzəyev Cinayət Məcəlləsinin 234.4.3 və 237.2.3-cü maddələri ilə təqsirli bilinərək 7 il azadlıqdan məhrum edilibmiş. Prokuror isə bu qərardan apellyasiya protesti veribmiş. Sumqayıt apellyasiya məhkəməsində prokurorun apellyasiya protestinə baxılıb və birinci instansiya məhkəməsinin, yəni Sumqayıt Ağır Cinayətlər Məhkəməsinin hökmü ləğv edilib. Beləliklə, Mehman Səmədov, yəni bəraət alınmış şəxs irəli sürülən ittihamlar üzrə təqsirli bilinərək qəti olaraq 9 il, Ceyhun Xanmirzəyev isə, yəni əvvəlki qərarla 7 il azadlıqdan məhrum edilmiş şəxs isə qəti olaraq 8 il müddətində həbs cəzasına məhkum edilir. Deməli, başqa sözə desək, əvvəl bəraət alınmış şəxs yenidən həbs edilir, 9 il azadlıqdan məhrum etmə cəzasına məhkum edilib. Əvvəlki qərarla 7 il müddətinə həbs qərarı verilmiş şəxs isə onun deməli müddəti 1 ildə artırılıb, 8 ilə qaldırılıb.